Ulan da ben parmağımı şakkıldadım. Kulaklarım sınır sınırdı. Bu ne hayatın ilerisinde? Bak kulağım sınır sınırdı. Abi azmış abi biri olur burada yemeği biri yersin. Baş çıksa tezden yerini kaytar böyle. Salamu aleyküm əziz dostlar, hər vaxtınız xeyir olsun. Bu günləri kanalımızın ən dəlisov videosunu çəkirik və ən əyləncəli videosunu çəkirik. Hicama, inşallah hicama nə olduğunu sizə içəridə izah eləyəcəm. Mən heç özüm də yəni bilmirəm. Konkret olaraq dostlarımız gəlib deyə mənə də məsləhət gördülər. Mən də gəlirəm. Hicama yəni çox faydalı bir şeydir. Girək inşallah ətraflı içəridə izah eləsinlər bizə. Bir də onu bilirəm ki, həkimin əlində qalacaq da konkret bütün bədənimizin oynaqları, nə əzələlərin konkret şıqıldadacaq. Gedək görək başımıza nə gəlir. Allah amanında. Salam aleykum, hər vaxtınız xeyir olsun. Xeyir, sağ olun, necəsiniz? Sağ olun, necəsiniz? Yaxşı, sağ olun. Keçən həftə hicam olmuşdur, necə hiss edirsiniz özünüzü? Özümü çox yaxşı hiss edirəm, məşqdə də çox aktiv idim. Həqiqətən, bədəndə olan ağrılıqlar gelmişdi. Amma biraz oynaq ağrılarım, kürək ağrılarım vardı. Tamam, sizi buyurun müayinəyə alaq, həkimimiz müayinə etsin, görəyim. Məlumatlar var da gəlməyimdə. Bəli, bəli, əlbəttə, mən həkimizə yönəlmişəm. Çox sağ olun, təşəkkür edirəm. Həkimin adı nə idi? Gülmək. Kamera arxası eləyərsən də. Salamu aleykum, gəlmək olar. Hoş gördük, necəsiniz? Necəsiniz? Özümü yaxşı hiss edirəm, biraz ağrılarım var. Siz... Hansı hissələrdə ağrılar? Kürək hissələrində. Təzyiq necədir sizdə? Təzyiqimi istəyirsiniz, yoxdur. Məndə həmcə biraz aşağı olur. Alça sezonudur da. Fıtı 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 fıtı. Burada kəsəcəksiniz. Bəli. Kəsəcəksiniz. Yox, kəsməyəcəm. Sizdə təzyiq normaldır. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. Yəqin ki, sizin masaj yazacaq, manual yazacaq. Bəli. Çünki ağrılar varsa, biz onu təyirəyirik. Rahid Həmidli. Sizdə tərəzi də var, hə? Bəli, tərəzimiz də var. Çəkilə bilər sizdə. Bəli. Hətə, otur, otur, sən gəl. Yox, gedəcək, belə də geçsin bu. Təzyiqiz normaldır, bir dənə çəkicə baxaq. Burada tərəzi. Burada inşallah 20 qəpiyə dövdür. Oba. 114 kilo. İndi adam istəyirəm ki, mənə burada şaqqıllasın. 114 kilo. 114 kilo çox çıxar, sizə elə gəlir. Sizə elə gəlir. Tabromuzu aldıq, gedirik indi. Kütlətməyə. Türklər ona kütlətmə deyir, amma bizdə lori dildə şaqqıldatmaq. Gəlmək olar. Buy. Bu şimdi. Salam aleykum. Doktor, necəsiniz? Bu, siz bakırsınız bura. Siz mənə şaqqıldatsınız. Bu anca mənim parmağımı şaqqıldadır. Doğrudan bu nədir? Doktorlardadır. Adın nədir sənin? Məhəmməd, gəlmişəm də xəstəyəm, pasiyentəm. Dur, mənə kömək elə. Harada oturum? Doğrudan müdiriyyət bizlə zarafat edir. Uzan boyunu çıxıldatın. Gəl. Allah! Eləmə, eləmə. Boyunu qırarsan. Doktor, gəl çıx da doktor, mənə vermirsən. Salam aleykum. Necəsin? Uşaqların əlində, nə edirsən? Yaxşıyam, şükür. Bu kimdir? Oğlumdur. Allah saxlasın, maşallah. Doktor, məni bura bax, bu kağızla göndəriblər. Bütün bax, bədənim mənim səs eləməlidir. İnşallah. Bildiğin de o BMW'de səs olur ha. Bas, bas, bas. Bir dənə manual terapi edər, bir dənə yüngül masaj edər istəyir inşallah. İnşallah. Manual terapini bizim dildə necə deyirlər məsələn? Bütün fəqərələri yerinə oturtma. Yəni baş ağrıları, qol ağrıları, ayaqlarda ağrılar uyuşma olanda manual terapi şıqqıldadırsan. Bu səs gəlir ha məsələn. O səs hardan çıxır? Fəqərələrin arası, fəqərələrdə bloklaşma olur, protruziya olur, fəqərə sürüşməsi olur. Bu kimi xəstəliklər olanda manual terapi edirsən, fəqərələri oturtursan. Yerinə oturtanda qurunclardan səs gəlir, şaqqıldayır. İnsan çox yüngülər, çox rahat olur. Bax, mənim nənəmin 75 yaşı var. Mən yaxınlaşıram onun boynunu qırmağa, deyir, eləmə bala, qocalanda boynu məsəcək. O başqa bir şey. Qocalıb da bu. Nə qədər komik.
İndi bu ne deməkdir? Məsələn, şaqqıldatma qocalanda əsəcək. Bu ne deməkdir? Yox, o şaqqıldatmadan deyil. Onu professional formada eləyəndə fəqrəni yerindən dartırsan, yerinə oturdursan. Bəli. Sürüşmüş yerindən, hansısa bir qonur formasında. Amma professional olmayanda, o şaqqıldayanda sinirləri zədəlir. Yəni sizin indi məsləhətiniz odur ki, bunu bilməyən insanlar yoxlamaz. Bəli, məsləhətiniz budur. Bəli, çox təhlükəli. İndi göstərəcəklərimizi konkret yoxlamasınlar. Bəli, bəli. Mən qorxuram. Mənim yanıma xəstə gəlib, gedib evdə yoldaşının boynunu dartıb, bir ay gipsdə gəlir. Sonra da. Allahu ekber. Professional eləməyəndə axırda elə olur. Ya Allah. Buyurun. Sizə inana bilərəm də. İnşallah. Ya Allah. Bismillah. Hə, soyunun. Burada? Hə, bizim tərəq yoxdur. Siz baxmayın. Siz baxmayın. Azmış abi biri olur burada yemeği biri yesin. A few moments later. Ayağımı sarsma. Deməli dostlar, doktor mənə masaj elədi, bədənimi yumuşaltdı ki, rahat kütlətə bilsin, yəni rahat şaqqıldada bilsin. İndi keçirik əsas məsələyə. Ya Allah, birinci ağzı üstü uzanın, külə üstü. Üz aşağı uzanın. Yəni uzandı bu tabuda. FGR'də biraz burada dartılma var, o mədəyə ağır verir. Bir də maşallah sizdə onurğa çox gözəldir. Yəni boyunda bir dənə dartılma var, başa oksigen çatmağa qoymur. Belə maşallah sizdə elə bir ciddi problem yoxdur. Ya Allah, bismillahirrahmanirrahim. Sizə yaxşıdır maşallah bütün onurğa. Yan üstə çevirin üzü mənə. Buralara bas çıxmaq. Qoy bura. Yəni bu geniş seçim bəndir. Əyəcə də olsun. Aha, boş saxla. Bir dənə də. Bir dənə də. Aha, boş saxla. Boş saxla. Ayağı qatda. Boş saxla. Ayağı qatda. Boş saxla. Həh, qoy başlayın. Bismillahirrahmanirrahim. Baş çıxsa tezdən yerinə qaytarıb qoya bilirik. Problem yoxdur. Başın çıxsa nədir? Bırax məni. Baş çıxmaqdan da... Heç narahat olun. Əlimizdə deyil hər şey. Hə, boş saxlayın, rahat olun. Boş saxla. Boş saxla. Necə şıqqıldadı ya boynum. Çənəni... Çənəm çox apasızdır. Çıxıb eləyər. Heç narahat olun. Hə, yaxşı. Heç narahat, boş saxla. Bir dənə də, tamam, boş saxla, boş saxla. Tamam, qulaqları eləyim. Qulaqlarım sınıq-sınıqdır, bunun harasını eləyəsin, bax qulaqlarım sınıq-sınıqdır. Uzan bir dənə qulaqları, tamamlaya. Tamamlaya, tam olsun. Heç qulağı, axırı da nə vaxt dartıblar səni? Bir dənə qaldı. Bir dənə qaldı. Sənin saçları da şıqqıldadacam. Doktor, saç əzələdi şıqqıldadın. Bax da indi sən. Nədirsə, bax özün deyərsən. Qardaşım, biraz ağzıma soxma da kameranı, kənara ki. Boş saxla. Qulaq as, bax. Ooo! O da tamam. Deyir, burada insanın gözü olur, ya doktor? Üçüncü göz sayılırdı, ora. Çordaq o. Tamam. Dur, otur. Arxa mənə tərəf çevirir. Allah. Əli qoy başa, boyuna. Boş saxla, rahat ol. Oba, bu başqa məsələ. Bu şaqqıldadı, bax indi. Boş saxla. Bir dənə də. Tamam. Əllərin bağlı, haqqı bağlı. Sağ ol. Əstəxla, var. Sizə razı olsun. Deməli dostlar, hicama dediyi girdi bura, amma bədənimizi şaqqıldatdılar. Hicamanın nə olduğunu sizə göstərməmişik. Hicama, doktor, sizin yanınızda bunu danışmaq mənə ayıb olar, siz buyurun danışın. Hicamanı lori dildə bir dənə izah edin, zəhmət olmasın. Lori dildə izah edəndə ümumiyyətlə ölü qan hüceyrələrinin çıxmasıdır. Ölü qan hüceyrələrini mən lori dildə belə başa sala bilərəm sizə. Misal üçün, insan dənizdə, suda boğulanda
İlk defa suyun dibine batır. Bəli. Hüceyrələri öldükdən sonra suyun üzünə qalxır. Yəni insanın bədənində ölü hüceyrələr varsa, biz bankanı qoyuruq, onun içərisindəki havanı çəkirik. Havanı çəkdiyimiz üçün bədəndə olan ölü hüceyrələr yüngül olduğuna görə ölü qan hüceyrələri bankanın içərisinə çıxır. Diri qan hüceyrələri davam edir. Ona görə də ancaq hicama nəticəsində ancaq toksinlər, xolesterol, bədəndə olan metallar, ximikatlar, lazımsız nə varsa olar. Tipsi, kola, McDonald's, KFC onlar demək istəyirsiniz də yəni. Deməli dostlar, həmin prosesi biz YouTube-a qoya bilmirik. Çünki orada beli çərtirlər yavaş-yavaş. Düzdür doktor? Bəli. Oradan alınan qan YouTube onu əngəlləyir çünki YouTube qanı sevmir. Ona görə də biz onu göstərə bilmirik. Amma onu sırf çərtən hissəsin və bankaları otusturmaq hissəsin sizə göstərə bilərik. Gəl bura. Gəl bura sənin üstündə təcrübə eləyəcək. Mən keçən həftə olunmuşam. Ona görə mənim üstümdə təcrübə olunmur. İnşallah. Uşaqlar da hicam olar. Hə. Uşaqlar da hicam edir. Uşaqlar üçün də hicama onların boyunun inkişafında, onların gələcəkdə xəstələnməməsində çox yardımcı. Bəli, bəli. Manual terapiya. Ta peyğəmbərimizin dövründən indiyə kimi bu müalicəvi usul olunur. Əvvəllər buyunuzla edilmişdir. Buyunuzla edilir. Bəli. 1400 il əvvəl buyunuzla edilmişdir. İndi isə bu təkmilləşdirilib banka ilə olunur. Təşəkkür edirik, biz getdik. Allah razı olsun. Allah razı olsun. Yox, buyurun, bizə orada çərəz, meyvə, çay verilir. Bütün müştərilərimizə pulsuz olaraq ikram olunur. Buyurub sizə... Təkcə mənə verədi, yoxsa bütün müştərilərə? Bütün müştərilərə. Allah razı olsun. Sizə də ikram edirik, buyurub. Maşallah. Yararlana bilər. Hədiyəyə atqaz yoxdur. Havayı yeməyə etməyə atqaz yoxdur. Salam aleykum. Salam aleykum, xoş gördük. Bəh, bəh. Quran səslənir, otağımız gözəl dizayn olunub. Çayımız da burada. Bismillah.